Axşamınız xeyir olsun. Turanə xanım, bundan əvvəl koronavirusa qarşı bir çox dərman vasitələri əsas müzakirə mövzusuydu. Bunlar içərisində ən idealısı Pfizer və Merck şirkətinin sözü gedən dərman preparatıdır. Türkiyədə hər ikisi ilə bağlı sınaq mərhələsi keçirilir, səhv etmirəmsə. Amma hələ ki, ən real görünən ehtimal deyəsən, Molnupiravirdir, bu dərmandır. Yəni, dərmanın effektivliyi barədə mütəxəssis kimi sizdən eşitmək istəyiriz. Sizcə nə dərəcədə effektiv olacaq koronavirus xəstələri müalicəsində bu? Belə desək, xəstənin ağırlaşmasının mı qarşısını alır? Bu barədə fikirlərinizi alaq. Bəli, Şəhla xanım, Molnupiravir artıq Türkiyədə də istehsalından bağlı Fahrəddin Qoca bildirdi, siz qeyd etdiyiniz kimi. İlkin çalışmanın nəticələri onu göstərir ki, faza 3 çalışmaları, hansı ki biz əvvəl də sizinlə bu haqda çox danışmışdıq, insanlar üzərində aparılan çalışmalardır. Bir qrupa dərmanın özü verilir, bir qrupa isə tərkibində aktiv bir maddə olmayan, amma o dərmana bənzəyən bir maddə verilir. Etkin maddəsi olmayan bir şey verilir və o iki qrup müqayisə olunur. Molnupiravir bu üçüncü faza çalışmasında ilkin nəticələr olaraq yaxşı nəticə göstərdi. Belə ki, preparatı dərmanın özünü qəbul edənlər arasında ölüm müşahidə olunmadı. Eyni zamanda ağır xəstələnmə və xəstəxanaya yatma ehtimalı digər qrupla müqayisədə 50% daha aşağı oldu. Bu ilkin nəticə olaraq müsbət nəticədir. Amma mənim demək istədiyim şəxsi fikrim ondan ibarətdir ki, heç bir dərman preparatından biz pandemiyanı bitirəcək və bizi tamamilə sağaldacaq sehirli dəyənək funksiyasını gözləməməliyik. Əldə olan ən böyük silah vaksindir. Hələ də bunu vurğulamaq lazımdır. Molnupiravirin ilkin nəticələri yaxşıdır, amma bunun Türkiyədə istehsala başlaması, Türkiyənin həmin tibbi şirkətlərə lisenziya verməsi, ruhsat verməsi ki, artıq istehsalını başlatsın, sonra onun kütləvi istifadəyə başlaması və böyük insan qrupları arasında faza 3 çalışmaları, eyni zamanda istifadəsi başlayandan sonra da oxşar nəticələr göstərəcəkmi, göstərməyəcəkmi, bunları bilmirik. Daha öncəki preparatlarla bağlı da eyni şeyi yaşadıq. Remdesivir, favipiravir, ivermektin və s. digər preparatlardan da öncə çox yaxşı nəticələr əldə olundu. Sonra daha böyük kütlələri əhatə edən qruplarda gördük ki, gözlədiyimiz qədər effektiv deyil və bu tətbiq olunan qrup xəstəliyi yüngül və orta ağır keçirən insanlar arasındadır. Ağır xəstələrdən söhbət getmir. Ona görə də daha çox vurğunu eləmək lazımdır vaksinasiyaya. Tibbin funksiyasından biri profilaktik təbabətdir, qoruyucu. Bu ən gözəlidir, vaksin bunu eləyir. Bir də var xəstəliyə yoluxanların müalicəsi. Əlbəttə ki, müalicə prosesində də müdaxilə eləməliyik. Amma ilkin mərhələ daha önəmlidir. Hələ də belə olaraq qalır yəni. Yəni, bu dərman preparatı da yenidir deyə bilər, düzdür, müzakirəsi aparılır, amma vətəndaşlar üçün bəlkə yenidir, hələ qonşu ölkə Türkiyədə də belə hələ istifadə olunmuyub. Belə fikir var idi ki, bu dərman preparatlarından istifadə olunursa, vaksinə ehtiyac yoxdur. İndi siz dönə-dönə vurğuluyorsunuz ki, əsas vaksinə yönəlməlidir. Yəni, bu ehtimal nə dərəcədə real ola bilər, doğru ola bilər? Yəni, doğrudan mı bu dərmanı qəbul edən vaksin vurdurmasın? Yəni, mən elə onun düşünə bilərlər deyə daha çox vurğulamaq istədim. Qətiyyən belə olmamalıdır. Çünki vaksin keçirən hətta belə bir çalışmalar da var ki, xəstəliyi keçirdənlərlə vaksin olunanlar arasında immunitet müqayisə olunur və görülür ki, vaksin olunanlarda qazanılan immunitet xəstəliyi keçirmişlərə nisbətən 5 dəfə daha yüksəkdir. Yəni, vaksinasiyada xəstəliyi keçirmiş olsanız belə sizi növbəti dəfə daha ağır xəstəliyə yoluxmaqdan qoruyur. Vaksinasiya ilk şərtdir. Yəni, əhalinin 70-80%-i əgər vaksinasiya elənmiş olsa və kütləvi immunitet yaranmış olsa, mən demirəm ki, bu 1-2 aya biz pandemiya ilə vədalaşacaq. Yox, bu hələ bir neçə il davam edəcək. Amma necə ki, qrip virusu, başlanğıcda İspaniya qripi virusu milyonlarla insanı öldürdü, amma sonra bitdi, sonra yavaş-yavaş azaldı. Eləcə də biz bununla yaşamağın və immunitet qazanmış şəkildə yaşamağın yollarını öyrənəcəyik. Pandemiya bitəcək, sporadik halları görəcəyik, amma vaksinasiya ən önəmli məsələdir. Dərman preparatları xəstəliyi ağır keçirən və risk qrupu olanlar üçün inkişaf elətdirilməlidir. Tip bunun üstündə də çalışır, amma hələ ki dünya praktikasında indiyənə qədər gördüyümüz mənzərəyə də baxsaq, hepatit C əleyhinə
spesifik antiviral düzeltilə bilib. Başqa spesifik antivirallar demək olar ki, hazırlanabilməyib başqa viruslara qarşı. Ona görə məsələ ən çox vaksinasiyaya diqqət etməkdir. Amma əlbəttə ki, onu da düz qeyd edirsiniz ki, Türkiyənin istehsalçı ölkələrdən birinə çevrilməsi Azərbaycan üçün də bir şansdır. Bu da əlimizdə tedavi seçeneklerini, müalicə seçeneklerini artırır. Türkiye her zaman bize destekti, biz onlara destek. Yani bu barədə geleceği için ama bu Türkiye'nin istehsala başlayıp bize gelip çıkması bu hele ki biraz zaman alacak. Turanə Geleceğe xanım, bir digər məsələni də soruşmaq istəyirəm sizdən bu yeni dərman preparatı ilə bağlı. Manipravir preparatının artıq Türkiyədə istehsalının başlanması, reallaşdırılması bu dərmanın qiymətlərinə bəs necə təsir eləyəcək? Yəni, Birləşmiş Ştatlardan sifariş edilən dərmanla Türkiyədə istehsal olunan dərmanın qiymətində ciddi bir fərq olacaqmı? Əlbəttə ki, söhbət burada vətəndaşlar üçün əl çatan olmasından gedir. Türkiye'de Sağlık Bakanı da ifade elədiyi kimi burada sigorta sistemi mükemmel bir şekilde işlediği için yine devlet sosyal sigorta programı çerçevesinde vatandaşlara tam ücretsiz, tam pulsuz şekilde temin edecek hasta vatandaşlara ve bu imkan yaratacak ki evde tedavi görsünler. Yani hastahana yükünün nispeten azalması, hastalığı daha ağırlaşmasını ve ölüm hallarını azaltacak diye prognozlaştırılır. Ama dermanın özü diğer preparatlarla müqayisədə ABŞ'da da bahalı preparattı. Yani 700 dolar olduğu söylenilir. Ama her ülkeyle ayrı bir anlaşma olacak ve elbette ki şirket ülke arasında razılaşmadan söhbət gedir. Ama bunun eğer Azerbaycan'a da gelip çıksa, ben düşünürüm ki ümumiyyətlə söhbət pandemiyadan gedirsə ve Azerbaycan da artık icbari tibbi sığorta ve sosyal sığorta yönünde işler görmeye başlayıpsa, bunun qətiyyən bazarda hansısa bir məbləğ karşılığında satılmağına yol vermək olmaz. Bence bunu səhiyyə sistemi həll eləməlidir. Aydındır. Təşəkkür edirik sizə Turanə xanım. Minnətdarıq efirimizə bağlandığınız üçün.